Yaxınlarınızın bir ilə yaxındır, heç qripə belə yoluxmamışam dediyini yəqin ki şahidə olmuşsunuz. Səbəbi məlumdur, maskadan istifadə. Gündəlik istifadə etdiyimiz maska bizi təkcə koronavirustan deyil, eyni zamanda yayıla biləcək digər xəstəliklərdən də qoruyur. Maska hər kəsin taxmalı lazım olduğu bir şeydir, tibbi ləvazimatdır. Ona görə də hər kəs bu tibbi ləvazimatı yerli yerincə istifadə eləsə, məncə yoluxma sayının da bu qədər artmağına qarşısı alınar məncə. Tez-tez dəyişirsiniz maskanızı? Bəli, yəni maksimum 2 dəfə istifadə edirəm, yəni ondan çox istifadə eləməməyə çalışıram. Düzü, mən də heç qrip olmamışam bu pandemiya devrində. Amma pastayan maskadan istifadə edirəm, özə 2 saatdan bir də təzələyirəm. Yaşıma görə də, yəni mən 65 yaşdan yuxarıyam axı. İstifadə edirəm, amma yəqin ki, qoruyur ki, deyirlər geyinində. Mümkün qədər çox olan yerdə, məsələ, çox adam olan yerdə eləmək olar. Tez-tez dəyişirsiniz maskanızı? Yox, yalan deyirəm. Belə bir 3 gündən, 5 gündən. Çünki evdar xanıma mən çox da tez-tez düşmürəm həyətə. Yəni bayra çıxmıram tez-tez. Koronavirus ortalığa çıxandan sonra demək olar ki, maskalar bizi mövsümü xəstəliklərdən, viruslu xəstəliklərdən qorunmuşdur. Bu illəri demək olar ki, bu axır 6-7 ay içərisində demək olar ki, heç qripli xəstələr bizim rastımıza gəlməmişdir. Maskanın xeyri odur ki, bu, həm bu tənəfis yollarının, infeksiyalarının qabağını alır. Ona görə də daş vaksinasiya olunmuş xəstələrdən xahiş edirik ki, baxmayaraq ki, vaksinasiya olunublar, onlar hələ deməli, məsafədə saxlasınlar. Yəni, maskanı da taxsınlar. Maskanı bir gün içərisində eyni maskanı taxmaq düzgün deyil. Bir gündə heç olmasa 2-3 dəfə o maska dəyişilməlidir. Mən yəsləkəsində hər gün taxıram. Ona dövlətimiz təhlil qreysəsində iş taxmaq lazımdır. Qanişlə, hər gün dəyişmək lazımdır. Mənim fikrimcə maska taxmaq vacibdir. Sadəcə, yəni, günlük həyatda mən çalışıram ki, çölə çıxdıqca maska taxım. Çünki ən əsası koronadan qoruyur. Yəni, təkcə mən yox, cəmiyyətin böyük çoxunluğu məncə riayət eləməlidir. Çünki koronanın da gətirdiyi digər xəstəliklər var, onlar da üzərinə gəldikcə daha böyük problem çıxarır. Ona görə də bacardığımız qədər yəni, riayət eləmək lazımdır ki, bu koronanın sayı da azalsın vaxt keçdikcə. Neçə dəfə dəyişirsiniz tez-tez maskanızı? Bəli, həftədə 2-3 dəfə çalışıram ki, dəyişim. Yəni. Özümüzü və ətrafımızdakıları qorumaq üçün mütləq qoyulan qaydalara əməl etməli və tələb olunan məkanlarda mütləq şəkildə maskadan istifadə etməliyik.